Bugünlərdə Azərbaycanda bir xanım jurnalistə qarşı hücum oldu. Belə bir iddia var. Təbii ki, baş verən hal dövləti narahat edir. Və hər kəs əmin olsun ki, bütün lazımı tədbirlər görüləcək. Amma baxın, hər gün dünyada yüzlərlə cinayət hadisəsi baş verir. Və heç bir ölkənin təhlükəsizlik sistemi fərdi olaraq vətəndaşı tam sığortalaya bilməz. Əsas olan ümumi stabillikdir ki, bugün Azərbaycanda ictimai qayda və ictimai təhlükəsizlik, sabitlik tam təmin olunub. Bu mənada, belə çirkin hadisələrdə dövləti qarşı tərəf, polisi günahkar kimi təqdim etmək iyrənc siyasi fürsətçilikdir. Və bu fürsətçilər yenə düşüb ortaya və tələsik miting təşkil edib insidentdən siyasi xal qazanmaq istəyirlər. Baxmayaraq ki, şikayətçinin özünün maraqlarına uyğun olaraq belə məsələlər yalnız və yalnız hüquq müstəvisində həllini tapmalıdır.